Mən Murad Ariflə məsələm olubdu o vaxtı. Əslində indi biz sonra da mən Muradla özüm bir dostumuzun bacısının toyunda bir də görüşdük, barışdıq. Orada bir plagiat məsələsi var idi. Mən Murad Arifi güclü menecer kimi qəbul edirəm. Güclü aparıcı kimi qəbul edirəm. Necə deyim ki, Murad Arif müğənnidir. Adam musiqi duyumludur. Musiqi duyumlu insan başqa şeydir. Karaoke səviyyəsi. Musiqiyə qatmaq olmaz. Muradı mən çox istəyirəm. Yerlimdir, Qarabağlıdır. Heç onu qoydum bir qırağa. Elə adam var ki, ona nədir? Ona da müğənni deyim, Murad Arifə də müğənni deyim. Olmur axı elə. Öz bəstəkar kimi? Yox, Murad öz bəstəkar deyil axı. Niyə mahnıları var axı? Müğənnilərə də təqdim edirik. Düzdür, belə bəzilərinin bir hissəsini plagiat kimi görmüşəm ki, yəni plagiat səhifəsi də var belə bir şey. Bir hissəsini təqdim ediblər. Düzdür, mən musiqidən o qədər dərindən başım çıxmadığına görə, o qədər də maraqlı olmadığına görə dalınca getməmişəm, maraqlanmamışam. Mən demirəm getmə. Amma mənim haqqımda nəsə kimləsə soruş, başqa şey demək istəyirəm sizə. Aygün xanım Səmədzadədən soruş ki, Murad Arifi bəstəkar kimi tanıyırsınız? Deyəcəklər həvəskar bəstəkar. Həvəskar başqa şeydir. Emir Rəhmanov oxuduğu bir kupletin Murad Arif oxuya bilər. Sual verim, bu şəxsi fikir. Janrları başqa. Yox, yox, bir kuplet. İstənilən mahnı, yaxşı. İstənilən mahnı, istənilən mahnı. Yaxı, mahnı sən ver, ikisi oxusun. Ona görə müğənni hər adama demək olmaz. Müğənni başqa şeydir. Ona qalsa elə mən amdan yaxşı oxuya bilər. Bunu bu qədər toylara çağırırlar, niyə çağırırlar? Yaxşı eləyirlər. Yaxşı illər. Müğənni deyilsən. Ay, qardaş, Natif Dağlaroğlu'nu hamdan çox toya çağırırlar. İndi tamada dövrdü. Qardaş, Natif Dağlaroğlu'nca nə qədər toy var? Aha. Hə, onda şehir demək yığışdırarsan toyda. Düzün deyəndə bir mahnı var idi. Bildiyin oxşar idi. Aha. Oxşar idi, yoxsa plagiat idi? Birə bir idi, yaxşı. O vaxtda mənə jurnalist var, Həngəl Əvəzkarım. O mənə müraciət elədi, mən dedim ki, qardaş, belədir. Öz yazdığın mahnını ən azından ifa eləyə bilmirsən, heç olmasa bir alətdə də, yəni piyanino olsun, başqa alət olsun, mən onu qəbul edəm. Alətdə ifa eləmir ki? Bilmir.